92-ci ildə Füzuli rayonundan qaçqın düşmüşük. Qaradağ rayonu sahil qəsəbəsində məskunlaşmışıq. Biz Füzulidən qaçqın düşəndə oğlumun 11 yaşı var idi. İndi maşallah oğlunun indi 11 yaşı var, sevincilə Füzuli rayonuna qayıtdı. Bir yaşında çıxmışıq Füzuldən, məcburi köçkün olmuşuq. İndi də hal-hazırda Füzuli rayonuna qayıdıram. Çox şükür Allaha, bu günləri vətənə, elimizə, obamıza, Füzuli rayonuna geri dönürük. Çox həyəcanlıyıq, çox sevincliyik. İnşallah mənim kimi, mənim ailəm kimi bütün Füzuli cəmaatı tezliklə öz yurdlarına dönəcək. Həsrət oldu, nifaq düşdü. Sağa, sola səpələndik. Xarı bülbül nəfəsi ilə budur yenə bərabərik. Yollarında tikan olsa, yenə yolum, önüm sənə, can vətənim, ana yurdum, qurban olsun canım sənə. Allah var eləsin dövlətimizi, xalqımızı, prezidentimizin canını sağ eləsin ki, bizə bu sevinci yaşatdı. Çünki biz öz torpağımızı, öz vətənimizi həqiqətən istəyirik. Həqiqətən çox sevirik ki, bugünkü gündə də ki, çox sevinir ki, öz rayonumuza qayıdırıq, öz vətənimizə qayıdırıq, doğma yurdumuza qayıdırıq. Sərə gedirik. Evdə. Şükürlər olsun Allahın bu gününə ki, 30 ildən sonra öz yerimizə, yurdumuza qayıdırıq. Ailəlikcən, hər bir vətəndaş kimi mən də buna çox sevinirəm. Allah'a min şükür olsun ki, 30 ildən sonra öz doğma yurduma, evime, obama qayıdıram. 30 il bundan qabaq oradan çıxmışdım. Mən də elə bu yaşdaydım oradan çıxanda. İndi oğlum bu yaşda qayıdır ora məndən bir yerdə. Thank you.
Axır ki 30 illik həsrətə son qoyuldu. Çox şükür Allaha. Allah bütün ordumuzu qorusun. Minnətdaram sizə. Çox gözəl mənzildir. Düşündüyümüzdən də gözəl. Çox sağ olun, çox sağ olun. Prezidentimiz başda olmaqla bütün ordumuzun Allah canı sağ eləsin. Burada əziyyəti olan fəhləsindən tutmuş böyük komandaya qədər hamısına can sağlığı arzulayırıq. İnşallah ki 32 ildən sonra öz doğulduğumuz vətənə, öz küçəmizə onların sayəsində gəlib çıxmışıq. Çox şadam ki, mən gəldim, çıxdım evimə, işimə, yurduma, elimə, obama, doğulduğum yerə. Çox gözəl. Necə deyimi belə, sevinçdən bir söz tapıramı deyəm. Atamın danışdığı kimi, mənim öz torpağım çox gözəldir. Mən axır ki, bura gəldim. Mənim bura çox xoşuma gəldi. İllər sonra doğma yurduma qayıtdım. Mən çox sevincliyəm. Üç yaşında çıkmışam buradan. İndi bugünkü gündə 43 yaşında 30 ildən sonra qayıtmışam öz torpağımıza. İnşallah ki hər şey indən sonra daha da yaxşı, mükəmməl olar. Təbrik edirəm. Öz vətənimizə xoş gəldik. 30 il vətən həsrəti ilə yaşamış insanlar, artıqdır, Cəlalabad torpağına qayıdırlar və burada artıq yaşayırlar. Siz buna layiqsiniz.